Bu seminar mənə hədəfə doğru inamlı addımlar atmağı və dərs oxuyarkən düzgün sistemli şəkildə necə oxumalı olduğumu öyrətdi. İnsanın potensialı var və fərdi inkişaf məktəbi də bizim bu potensialımızı aşkar etməyimizə və bizim öz həyat yolumuzda daha da uğurlar əldə etməyimiz üçün bizə arxa dayaq olur. Bizdə o imkanlardan istifadə etməyi, qarşımıza hədəf qoyub, düzgün hədəf qoymaq. Həyatımda nə məqsədlər var isə, hədəflər var isə, onların nail olmağa cəmiyyətdə özüm necə davranacağım haqqında olan fikirlərim daha da təkmilləşdirir. İnkişaf məktəbi çərçivəsində verilən seminarlardan ən xoşuma gələni 2 seminar olmuşdu. Bir hədəfə doğru, ikincisi dərs oxuyarkən vaxtı necə bölüşdürmək olmuşdu. Fərdi inkişaf məktəbi layihəsi çərçivəsində bir təlimçi kimi danışmaq mənim özümə də çox zövq verdi. Çünki onsuz da biz bu təlimləri, bu seminarları müxtəlif tədris məktəb mərkəzlərində, məktəblərdə dəfələrlə vermişik. Ancaq hamısını eyni auditoriyaya bir layihə çərçivəsində ilk dəfə idi təqdim edirdik. Və inanıram ki, bir bütün şəklində şagirdlərimizə daha faydalı olacaq. Bunu düşünməyimizə hər seminar sonrası şagirdlərimizlə söhbətimiz də, yəni stimul verdi, əsaslandırdı ki, həqiqətən də haqlıyıq. Ümidvaram ki, bu müddətdə faydalı olmuşuq, şagirdlərimizə faydalı olmuşuq. Minnətdaram, mən də bir təlimçi olaram.